16. Rəsim Həsirdə Əysanın azab çəkişi Həsirdə Əysa nurğulluğan uluq işlərini qıldı. O, nurğun kişilərə yardım qıldı. Onun nəhayətə nurğun kişilər əgəşdi. O kişilərə Xudanın yeniği bardığın yolunu körstüb bərdi. Həsirdə Əysa kişilərə Xudanın mihir muhabbetini büldürətdi. O insanlarını Xuda bilən yaraşdırış üçün bu dünyaya gələn idi. Amma Yahudların ibadətxana yetəkçiləri Rəbb Əysağa həsəd qılışdı. Onların yürəyi qatdıq bulub, onlar Rəbb Əysanın Xudanın yenidən gəlgənliyə işənməyiddi. Onlar özünün Xudanın qanun pərmanlarına xilaflıq qılıvatqanlığını ixrar qılışmaydı. Hətta özlərinin bir günahkar bəndə ikənliyini mu tən almaydı. Bu ibadətxana başlıqları Rəbb Əysağa yalğan sözüldü, həm onu tutdu. Əskərlər qamçı bilən Rəbb Əysanı urub, onunğa tikəndin yasalğan taç geydirdi. Onlar onu mazaq qılışdı. Esinlarda bolsun ki, Rəbb Əysa Xudanın oğlu. Onun əlbəttə bu kişilərini alaq qılalaydıqan küç qudurdu bar. Əmma o hərgiz mi qarşılıq qılmadı? Çünki o, bu işlərinin həmmisini Xuda allı qaçan pilallab qoyğalıqını bilətdi. 17-ci rəsim Həsirdi Əysanın kirstki mıxlanışı Əskərlər Rəbb Əysanı kirstki mıxlab, ta ki o can üzgüçə kirst üstüdə esib qoydu. Şu zamandaki qayda boyunca eğir cinayet ötküzgen günahkarlar bu xil içinişlik usulda kirstki mıxlab öldürlətdi. Yana işki cinayetçimu Rəbb Əysa bilən billə kirstki mıxlanğan idi. Bıraq Rəbb Əysa cinayetçi əməz. O, heç qaçan günah ötküzüb baqqanmı əməz. O, biz insanların günahı üçün əsli biz tartışqa tegişlik bolğan günahının cazası və lənətini öz üstüge aldı. O, biz üçün qurban boldı. Əgər biz günahimizni iqrar qılsaq, səmimillik bilən günahimizgə tövə qılsaq, Xuda kəngçilik bilən bizni keçürüdü. Rəbb Əysa Bizlin günahlarımız üçün qurban boldi. Bizdə çoxum Rəbb Əysa bilən birləşki nisbətən işənç buluş gərək. Biz günahlarımızni Rəbb Əysa günah üçün mıxlanğan kirstki mıxlab, günah üçün ölüb Rəbb Əysa bilən birgə yeni hayatdın bəhrimən buluşumuz gərək. Biz şu çağda Xudanın həqiq İçidə qaytadın törülüb, Xudanın pərsənti bulalayımız, həm məngü cənnətdə yaşayımız. 18-ci rəsim Məsihnin terilişi Məsihnin düşmələri onu yoxatdıq dəb oylaşqan idi. Bıraq ondaq bolmadı. Əysa Məsih kiris üstüdə qurban bolğandın keyin, Murtları onun cəstini bir önkür getəbni qılıb, önkür ağızını çoğun qoram taş bilən etib qoydu. Ardın işki gün ötkəndən kiyin, xoddi müqəddəs kitabda bişarət qılınğandək, o ölümdən terildi. Bir neçə ayallar meydkə xoş bıraq doğru dərmanlarını çeçiş üçün məsih dəbni qılınğan önkür gək bardı. Onlar önkür ağızı qoyulğan qoram taşının bir çətkə ittirib qoyulğalıqını, Məsihnin cəsinin yox durğalığını gördü. Bu çağda işki pərişdə peyda bulub, onlarqa Əysa terildi və o hazır bu cayda əməz, o texi hayat, dedi. Şunda, Əysa Məsih ölümdən terildi. O özünün həqiqətən Xudanın oğlu ikənliyini ispatıldı. Əysa terilib, özünün həqiqətən Xuda teyligən quzguçi Məsih ikənliyini İntayın canlıq ispatlar bilən dəlillə bərdi.
O, hazırma hayat bulup, şeytan və ölüm üstüdən məngülük qəlbisini cakarlamaqda. Əysa Məsih biz üçün kiriske məxlinib qurban boldi. Və terlib insanlarını günahdın qutquzguci, xuda bilən yaraşdırguci nicatkar boldi. Biz mu səmimi işənç bilən onun aldığı kəlsək və günahlarımızni onun bilən birgə kiriske məxlisaq, biznin günahkar tenimiz ölüb, biz günahının qulluğudun ərkim bulalayımız. Çünki biz Əysa Məsih bilən billi öldük. Şuna biz günahdan qutulub, həqqani adam bulumuz, həm Məsihnin terilişge şirik bulub, qaytadın törlümüz. On toqqızıncı rəsim Domasının işinişi Əysa Məsih ölümdən terilgəndən kiyin köp qitim şagirdlərgi köründi. O, şagirdlər bilən paranlaşıb, ular bilən birgə tamaq mı yedi? Məsihnin Domas isimlik bir şagirdi nəhayətdə gumanda qalğan idi. Məsih şagirdlərgi köründəndə Domas ularının yenida yox idi. Şuna o, Məsihnin ölümdən terilgəlligidən ibarət bu əməliyyətini qobul qılalmay qalğan idi. O, əgər mən onun qollardaki mixnin izini görmsəm və öz qulum bilən silab baxmsam, onun terilgənlikə hərgiz işənməymən, dedi. Bir həftədən kiyin, xuddi sizlər körüvatqan rəsimdikidək, Əysa Məsih şagirdlər arasında peyda boldi. Domas mu dəl şu yerdə idi. Domas Məsihnin aldığı yükünüb, sən mənin Rəbbim, mənin xudayımsən, dedi. Domas qılçımı guman qılmadı. Məsih, sən məni körgünün üçün işəndin. Məni körməy durub işəngənlər nə qədər bəxtlikə, dedi. Şigirminci rəsim Ərşki götürülüş Əysa Məsih kiriskin mıxlanıb, ısıq qənini aqquzub qurban bolğandın kiyin, üçüncü günü ölümdən terilib, Nurgun kişilerge göründi. Nurgun kişiler ölümdün terligen Mesihni öz közü bilen gördü. Mesihnin ölümünü yenip terilgenligini bildi. Ölümdün terilip 40 gündün keyin Əysa Mesihnin erşki kötürülgan vaxt gelgen idi. Əysa Mesih şagirdlerinin aldı da mundaq dedi. Berinlar, pütkül milletlerini minin şagirdim kılıp yetiştirinlar. Mən sizlərgə ögətgənlərini, ularğı ügütünlər və əməl qılışını eytinlər. O sözlərini dəb bulubla, şagirdlərinin köz aldı da, asta-asta ərşki götürüldü. Dəl şu çağda, iki pərişdə peyda bulub şagirdlərğa. Sizlər Məsihnin ərşki qandaq götürülgəlgini öz közünlər bilən gördünlər. Məsih ərşki qandaq götürülgən bolsa, Kəlgüstə yeni şunda qaytıb düşüdü, dedi. Əysa Məsih hazır ərişdi. O, özüge əgəşkən və nicatlıqı erişkən kişilərgə cənnətdə orun təyərləvatıdı. Dostum, sonra baqaycu, siz bu həqiqətki işinib Əysa Məsihki əgəşini xalamsız. Əysa Məsih bu dünya üstüdün üzül-gizil soraq qılışqı kəlgən əni şu günü, siz onu görüşkə təyarlanıb boldunuz mu? Şigirmi birinci rəsim Qurq kirist Əysa Məsih nəmi üçün pəqət kirist üstüdlü qurban boludu? Günahının cazası ölümdür. Əysa Məsih biz günahkar insanlarını Günahının bədli bolğan ölümdən qutquzuş üçün özünü qurban qıldı. Günahının bədli ölüm. Əysa Məsih əzəldən günah ötküzüb baxmağan və günahımı ötküzməydi. Əysa Məsih biz günahkar insanlarını xuda bilən yaraşdırış üçün günahının bədli bolğan ölümünü öz üstüge elib, kirist üstüdə qurban boldu. Əysa Məsih öz dininin azablanıb ölüşü arqılıq, Bizni Xuda bilən inaqlaşdırış məqsədigi yetdi. O, pak və günahsız bolğan Xudanın qozusudur. Əysa Məsih biz üçün qurban boldu. Əgər biz onunğa işinib
Gunahlarımızga tövbe kılsak, Xuda gunahlarımızı kengçilik bilen keçürüp etdi. Eysa Mesih arqalıq biz Xudanın perzenti bola alayımız. Tövendeki resimden biz Xudanın perzenti boluşunun nemidin derek berdiğalığını düşünüp ala alayımız. Şigirmişkinci resim. İki xil yol. Eysa Mesih bizni mängülük ayat yolu başlaydı. Kən, dağdam yol bolsa, kişilerini günah yolu başlaydı. Kişilerinin bu asan, kən yolunu talışıdaki səbəb, biz həmimizde Adem adadan qalğan günahkar təbiət mevcut. Tar yol bolsa bizni Xudanın yeniğa, mängülük hayat bolğan cennetke apırıdı. Eysa Mesih bizni bu tar, qiyin yolu mängişki yetekləydi. Sizler resimde görgendek, tar yolunun çıkış eğizde biz Kristini göreleyimiz. Biz günahimizi ıxrar kılıp tövbe kılgan çağda, dəl manamışı tar yolda menuatkan, hem Eysa Mesih'nin bizning günahlarımız üçün Krist üstüde kurban bolgan emeliyetini kubul kılgan bolumuz. Tolum əpsos. Nahayti nurgun kişiler özlerinin günahıyı tövbe kılmay bu tar yolunu tallaşını rəd kılıdı. Ularga nisbeten mängülük ayatka başlaydıgan yol nahayti tar hem qiyin. Şunu ular dozaqqa tüşke razı boladı ki bu tar yolda mängülük ayatka erişini xalımaydı. Aqibette ular pekat dozaqqılı tüşüdü. Dozaqta mängü öçmeydigan ot yalqıncap durdu. Ular mängü azablanıp ot tüküydü. Ularga ölüş kimi amal yok. Ularını pekat dozaq oti ve azap oqibatli kütüp durudu xalas. Qeni dostum, oylap beqinçü, siz bu iki xil yoldan qaysını tanlaysız? Hazırının özde Xudanın aldığı gelip kalbinizni izhar kılışını xalamsız. Dostum, Xudağı dua kılın. İy Xuda, siz şunçilik uluq ve paktursuz. Mən özəmnin günahkar ikkəlikimni ixrar kılımən. Eysa Mesih'nin menin günahim üçün kiris üstüde kurban bolğanlıqıga işinimən. İy Xuda, meni keçirin, menin günahdan kol üzüb, pak buluşumğa ve Xudanın ailesi içindeki bir perzent buluşumğa yardım kılın. Mən Eysa Mesih'e ergişip bu tar yolda menişini ve ölgenden kin cennette Eysa Mesih bilen birge buluşunu xalayman. İy Rabbim, sizge rahmet. Rab Eysa Mesih'nin namı bilen dua kıldım. Amin.